mən Nimet bəyə çox bəyəndim. Çox yəni tam mənim istədiyim. Bravo, çox sağ olun, çox sağ olun. Çox yəni tam zövqümə uyğun bir adamdır. Yəni onu görən kimi inan Allaha fikirlərimi izah edə bilmərəm də sizə. Necə bir həyəcan bastı məni. Səsimdən də bəlkə hiss edirsiniz ki, çox həyəcanlıyam. Üzr də hesab edin.